Bugün sözsüz ki, bütün orta məktəblərdə də ilk dərs ümummilli liderə həsr olunub. Ulu öndərin Azərbaycan müstəqilliyinin qorunmasındakı rolu onun keçdiyi həyat yoluna nəzər salınıb. Heydər Əliyevin anım günü olduğuna görə birinci dərsimizi buna həsr eləmişdir. Heydər Əliyev Azərbaycanın həyatında böyük rol oynamışdır. Heydər Əliyev əsir müqaviləsini bağlamışdır. Hakimiyyətə gəldikdən sonra iqtisadiyyatda böyük inkişaf baş vermişdir və neft sənayesində böyük inkişafları gətirib çıxarmışdır. Millət deyim, söz eşqimi tərpətdi. Heydər deyim, hər kəlməsi sərvətdi. Heydər, millət, hər kişi qudrətdi. Vətən xalq yolunda canından keçən, həyatda mənalı bir ömür sürən, hər bir addımında uzağı görən, gözüdür xalqının Heydər Əliyev. Birinci saatlar Ulu Öndərin anım gününə həsr olunmuşdur və özümüz də bütün rəhbərlik bir yerdə, bütün dərslərdə iştirak elədik. Onun hər bir hərəkət bir məktəbdir. Mən həmişə şagirdlərə bunu aşılıram. Təkcə öz məktəbimizin şagirdləri yox. Bakının bir neçə ümumi təhsil məktəbinin şagirdlərindən ibarət komandalardan Ulu Öndərin xatirəsinə həsr olunmuş biz fəxr edirik ki, Azərbaycanlıyıq divizi altında bilik yarışı keçirilmişdir.